Koronavirus ilə bağlı son ölüm xəbərləri gəlməyə davam edir. SARS virusunun qohumu adlandırılan və ilk olaraq Çində ortaya çıxan virus dekabrdan bu yana yüzlərlə can alıb. Virusun quruluşunu tədqiq edən elm adamı Leopon bu virusun bir heyvanda yarandığını və insanlara yayıldığını təxmin etdiyini söyləyib. Bütün dünyada gündəm olan virus haqda ən çox verilən sual onun necə virus olması və simptomlarının nə olması ilə əlaqədardır. Virus haqda danışan Leo bildirib ki, koronavirus haqda bildiyimiz odur ki, pnevmoniyaya səbəb olur. Daha sonra bir çox yeni virus kimi antibiotik müalicəsinə cavab vermir. Koronavirusu heyvanlar arasında geniş yayılmış böyük bir virus qrupudur. ABŞ Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzindən verilən məlumata görə nadir hallarda alimlərin zootik adlandırdıqları hadisə baş verə bilər. Beləliklə, virus heyvanlardan insanlara ötürülə bilər. Ümumdünya Səhiyyə Təşkilatı bu virusa yoluxan xəstələrin necə izlənəcəyi, xəstələrə necə davranılacağı və səyahət edəcəkləri ölkələrə necə hazırlıqlı gedə biləcəkləri haqda məqalə hazırlayıb. Simptomları ümumən soyuq dəyməyə bənzəyən şəkildə xəfif yaxud orta dərəcədə xroniki yuxarı tənəffüs xəstəliyi olan insanları daha tez təsir altına sala bilir. Koronavirusu simptomları arasında burun axması, öskürək, boğaz, baş ağrısı və bir neçə gün davam edən qızdırma var. İmmunitet sistemi zəif olan yaşlılar və uşaqlarda virus, pnevmoniya və ya xronik və bronxit kimi daha ciddi tənəffüs xəstəliyinə çevrilə bilər. Ümumdünya Səhiyyə Təşkilatına görə koronavirusu tənəffüs problemlərinə səbəb olsa da, ishal, yorğunluq, nəfəs darlığı, tənəffüs çətinliyi və böyrək çatışmazlığına səbəb ola bilər. Xəstənin yaşından asılı olaraq SARS ilə ölüm nisbəti 0-50% arasında dəyişir. Yaşlılar ən həssas xəstələrdir. Bəs bu virusun müalicəsi varmı? Koronavirusu üçün xüsusi bir müalicə yoxdur. Çox vaxt simptomlar öz-özünə yox olur. Həkim resepti ilə alınan ağrıkəsicilər və ya antibiotik dərmanlar simptomları rahatlaşdıra bilər. ABŞ Rəsmi Sağlamlıq Mərkəzi bildirib ki, İsti duşun boğaz ağrısı və ya öskürək üçün yaxşı təsiri var. Bol maye içmək mümkün qədər dincəlmək və yatmaq lazımdır. Əgər simptomlar standart bir soyuq dəymədən daha pis görünürsə, həkimlərlə məsləhətləşmək lazımdır. Bəs bu virusdan necə qorunmalı? Bu virusdan qorunmaq üçün heç bir peyvənd yoxdur. Xəstələnən insanlardan uzaq durmaqla yoluxmanın qarşısını almaq olar. Göz, burun və ağıza toxunmaqdan çəkinin. Əllərinizi tez-tez sabunla ən azı 20 saniyə yuyun. Xəstə olsanız, insan kütləsi çox olan yerlərə getməyin. Yaxın təmasdan qaçın. Öskürərkən və ya asqırarkən ağzınızı və burnunuzu örtün. Hörmətli seçicilər, xalqımın dəyərli insanları, mən Rəhimov Elçin Akifoğlu, 29 saylı Səbai Seçki İdarəsində sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq.